Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin Laçın rayonu ərazisində Azərbaycan-Ermənistan sərhəddində yeni sərhəd keçid məntəqəsini yerləşdirməsi bir mənalı olaraq Azərbaycanın milli və dövlət maraqlarına uyğun fəaliyyətlərdir. Son aylarda Ermənistandan Qarabağ ərazilərinə intensiv silah, sursat, mina və şəxsiyyət daşınmasının qarşısının alınması üçün belə bir addımın atılması zərurəti çoxdan yaranmışdı və bugün artıq həmin sərhəd keçid məntəqəsi üzərində Azərbaycan bayrağının dalğalanması belə bir daşınmaların qarşısını tamamilə almağa imkan verir. Daha əvvəl Azərbaycan Laçın yolunda, sonrakı müddətdə əsas yoldan əlavə mövcud olan torpaq və köməkçi yollarda, dünəndən isə alternativ yol üzərində mövcud olan Həkəri çayının üzərindəki körpüdə sərhəd keçid məntəqəsini quraşdırmaqla Ermənistanın Qarabağla əlaqələrini tamamilə nəzarətə götürmüş oldu. Bu, gələcəkdə Qarabağ ərazisində mövcud olan silahlıların döyüş potensialının kifayət qədər zəifləməsinə və həmin silahlı erməni birləşmələrinin Qarabağdan çıxarılması üçün münbit şərait yaradacaq. Zəifləyən döyüş potensialı Qarabağ silahlılarının Azərbaycana qarşı müqavimət potensialını da kifayət qədər sıfırlayacaq. Nəticə etibarilə bugün baş verən proseslər Ermənistanın yaratdığı saxta miflərin, o cümlədən Böyük Ermənistan ideyasının məhv edilməsi demək oldu. Bu ideya artıq bir dəfəlik olaraq dəfn olunub. Digər erməni mifləri kimi də növbəti miflərin dağıdılması, məhv edilməsi Azərbaycan üçün Qarabağda üsveren ərazilərində dövlət orqanlarımızın və hakimiyyət nümayəndələrimizin yerləşməsinə, o cümlədən Qarabağın tamamilə Azərbaycanın nəzarətinə keçməsinə münbit şərait yaradır.